Tək arzum sənsən deyəcək birini axtarım. Tək arzum işğal altında olan 20% torpaqlarımız geri qaytarılsın. İnşallah. Tək arzum ərəblər Azərbaycanı tərk eləsin. Tək arzum budur ki, dollar yenidən 78-ə düşsün də həmin günü bayram olaraq qeyd edək. Tək arzum əskərlərimiz şəhid olmasa və analarımızın gözü yaşlı qalmasın. Tək arzum xəyanətsiz və yalansız bir dünya. Tək arzum bizim televiziya kanallarında maarifləndirici proqramlar görünür. Tək arzum odur ki, insanlar pula görə öz mənliyini satmasınlar.